Mən İbrahimli Kamran İlqaroğlu 1998-ci ildə Bakı şəhərində anadan olmuşam. Ali təhsilimi başa vurub hərbi xidmətə yollanmışam və hərbi xidmət dövründə vətən müharibəsində iştirak eləmişəm. Ali Başkomandanımız tərəfindən Füzulini Cəbrayilin Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunmuşam. Bakı Korpusunun ensaylı hərbi hissəsində xidmət göstərmişəm. Və səhər saatlarında bizə həyəcan siqnal verildikdən sonra ilk döyüş tapşırığı bizə Cəbrayilin Daşkəsən kəndinə verildi. Oradakı döyüş tapşırığımızı bitirdikdən sonra bizi yenidən geri yönləndirdilər Füzulinin Çocuq Məzanlı kəndinə. Babı kəndində bir gecə qaldıq. Gecə saat 12-1 radələrində bizim kolon var idi. Kolon vuruldu və biz məcburi şəkildə Babı kəndindən çıxas olduq. Səhər saatlarında bizə yenidən döyüş əmri gəldi. Komandanlıq tərəfindən ki, siz Füzulini Musabəyli kəndinə briqada olaraq hərəkətə keçin. Musabəyli kəndində ağır döyüşlər keçdi. Bizim tağımdan ilk yaralımız tağım komandirimin müavini Cizir Quliyev olub, boğazından snayper gülləsi yarası alaraq xəstəxanaya yerləşdirildi. Elə Musabəyli kəndində ilk şəhidimizi verdi, tağımımızın ilk şəhidini verdi, yeni əsgər idi Mədinov Rəşid. Bir şəhid, bir yaralı verdikdən sonra içimizə qəzəb daha da çoxaldı. Füzulinin Musabəyli kəndindəki olan döyüş tapşırığından sonra bizi komplektləşdirmək üçün arxaya yolladılar. Yenidən Cocuq Mərcanlı kəndinə gəldik və Cocuq Mərcanlı kəndindən 3 yol ayrılır. Bir yenidən Musabəyli kəndinə Füzuli istiqamətində irəli gedir, bir Cəbrayilə gedir, bir də arxaya, kənd horadis tərəfə. Tam komplektləşmədən sonra artıq yollandıq Hadruda. Torpaqlarımızın azad olunmasında ilk növbədə xüsusi təyinatlar qüvvələrin çox böyük rolu var. Müəyyən bir ərazini qət edib gedib alırdılar, biz oranı mühafizə eləməyə gedirdik. Yəni qarşımızda yenə də düşmən olurdu, amma artıq o post bizdə olurdu. Bir neçə kənd üst təyinatlar tərəfindən alınaraq biz getmişik, yəni döyüş tapşırıq olaraq bizi göndəriblər ki, o postu mühafizə eləyəcəyik. Biz də o postu mühafizə eləyəndən sonra artıq arxadakı başqa qüvvələr gəlirdilər və biz yerimizi dəyişirdik, başqa postlara yönləndirirdilər. Azərbaycan. Xocavənd rayonunun Tux kəndi. O kənd bizim yerləşmə nöqtəmiz idi, Tux kəndi. Və qarşıda şəhər kəndi var idi, Xocavəndin şəhər kəndi. Orada ağır döyüşlər gedirdi. Xocavəndin içində bir dənə meşə var. Xüsus təyinatlılar komplektləşmə əmrləri gəlirdi və onlar biz tərəfə gəldi. Onda danışırdıq ki, ehtiyac varsa bizim gəlməyimiz, yəni biz hər şeyə hazırıq. Çünki Füzuli Cəbrayil istiqamətdə ön cəbhədə olmuşuq. Tam döyüşlərdə iştirak eləmişik. Amma Xocavənd rayonunun biz arxa cəbhədə idi. Ön cəbhədə iştirak eləyirdilər və düşmən tam qüvvəsini Xocavənd rayonuna yönəltmişdi. Xocavənddə Qırmızı Bazar adlı nöqtə var. Xocavənd rayonunun bitəcəyi və Şuşanın giriş nöqtəsi idi. Qırmızı Bazar nöqtəsi və düşmən həmin nöqtəni verməmək üçün bütün qüvvələrini ora yığmışdı. Tux kəndindən sonra bizə təyinata əsasən Zoğalbulaq kəndinə istiqamətləndik. Zoğalbulaqla şəhər kəndi arasında bir meşə var və biz o meşəni tam şəkildə, sakit şəkildə keçməli idik ki, səs versək daha da minamyot atılacaq və daha çox şəhid vermək ehtimalımız var. Artıq Xocavəndin bir neçə kəndinin azad olmasının xəbərləri bizə gəlir. Əsas döyüş yolumuz Qırmızı Bazar istiqamətində oldu. Bütün şəhər kəndinin təpələri bizdə idi, ordumuz tərəfindən alınmışdı və bizi təyinata əsasən bizim briqadanı o təpələrə postlara verdilər. Qabağımızda düşmən postu var idi və biz onları tam şəkildə görə bilirdik, aydın şəkildə. Bizim tağım tank əleyhinə tağım olub, canlı qüvvə daşıyan maşınları vurmaq üçün təlimatlanmışdıq və mənim öz silahım SPG-9 tank əleyhinə silah olub. Ölümlə üz-üzə idi. Bu bizim gözümüzü qorxutmurdu. Gözümüzdə ancaq düşmənə qarşı nifrət var idi. Gözümüzdə bir qram qorxu hissi yox idi. Ən böyük qorxu yanımızdakı yoldaşımızın, döyüş yoldaşımızın, can yoldaşımıza nəsə olması qorxusu idi. Və heç birimiz də bunu istəmirdi. Tağım yoldaşımla bir postdan qarşı posta su təminatı aparırdıq. Qarşıdakı posta su bitmişdi və biz aparırdıq o təminatı. 600 metr məsafə olardı. Piyada şəklində suyu, təminatı götürdü, 2 nəfər idi. Digər postun nümayəndələri ilə ortaq nöqtədə görüşüb suyu təqdim eləməli idi. Su, ərzaq və s.
təminatı verəndən sonra 2 nəfər idi, amma 2 nəfər olmamıza baxmayaraq bizə minamyotlar tərəfindən atış keçirildi. Minamyot da elə bir silahdır ki, yəni onun mərmisi əgər səsi gəldisə, uzanmalısan yerə, qəlpələri yayılsın, sonra qalxa bilərsən. Minamyotun qəlpələri yayılır, üzü yuxarı gedir deyə uzanmalısan yerə həmin anda. Döyüşdə iştirak elədiyicə sən onun səsinə öyrəşirsən. Və minamyotun səsi yaxınlaşdıqca sən tuta bilirsən ki, o xardan gəlir, sağdan gəlir, sola düşəcək, sən tərəfə gəlir. Həmin an yenə qışqırdıq yanındakı əsgər yoldakımdan ki, uzan, yat yerə. 3 addım məsafəmiz olardı, belə gedir. Minamyot düşdü və qulaqlarım tutuldu həmin an. Yəni minamyot mənim çox yaxınıma düşmüşdü. Döyüş yoldaşım gəldi, tutdu məni, dedi yəni sənin oradan sağ çıxmağın yəni möcüzə kimi bir şeydir. Döyüşü ruhlandıran komandirlər olur, əskəri döyüşə aparan komandir olur və bizim komandirimiz hər şeydən əvvəl özü gedir və arxasınca bizi çəkirdi. Qırmızı Bazar üzrə gedən döyüşlər müddətində xəbər gəldi ki, gecə saatlarında xüsusi təyinatlı qüvvələrimiz tərəfindən Şuşa şəhəri azad olunub. Bu, bizə ayrı bir stimul verdi, bu, bizi daha da ruhlandırdı. Yəni, döyüş tapşırıqları 8 noyabr idi. 8 noyabr tarixində xəbər gəldi ki, Şuşa şəhəri azad oldu. Cənab Ali Başkomandan, sizin rəhbəriniz altında Şuşa şəhəri şuşadan azad edildi. Yaşasın Cənab Ali Başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Şəhidsiz, qazisiz, veteransız müharibə olmur. Müharibə varsa itki mütləq olmalıdır. Təsəvvür odur ki, şəhidlərimizin qanı yerdə qalmalıdır. Biz itirilmiş torpaqlarımızı azad etdik düşmənlərə. Hərbi xidmət dövrümü başa vurduqdan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə könüllü kimi müraciət etdim, könüllü olmaq üçün və məni qəbul etdilər. Könüllü kimi 2 ay fəaliyyət göstərdim. Müsahibələrdən də uğurla keçərək Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Vətəndaş Qəbulu Şöbəsində işə başladım. Vətənə layiqincə xidmət etdikdən sonra indi də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində vətəndaşlara layiqincə xidmət göstərməyə daima hazırıq, bacardığımız qədər də vətəndaşlarımıza xidmət edəcəyik.